canlı kitap lahyasını Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği takdim edir. İsmail Şıhlı, Çiskin. O, dirseğliyi sürtülmüş kreslonu pəncərənin qabağına çəkdi. Qalın yunşalı kəmər yerinə qədər dartıb, dizlərini möhkəm bürüdü. Otağa qaranlıq çöksə də işığı yandırmadı. Gözünü pəncərəyə zillədi. Pəncərənin nəfəsliyi açıq idi. Çiçəliyirdi. Küçə ilə şütüyüb gedən maşınların təkərləri şırıldayırdı. Arxa tərəfdəki qırmızı işıqlar yaş yollarda közərirdi. Səkilərin yaxası boyu cərgələnən ağacların yarpaqlarını narın damlalar döyəcləyirdi. Onların yeknəsək tapıltısı qarşıdakı bağçanın xəzəl xışıltılarına qarışıb otağa dolurdu. İçərini nəm yarpaqların rütubəti bürüyürdü. Qoca gözünü pəncərə şişələrinə qonmuş çiçəkdən çəkmirdi. O, narın su zərələrinin birləşərək gilələndiyini və bu damlaların süzülüb şüşədə zolaq-zolaq izlər buraxdığını müşahidə eləməkdən son vaxtlar doymurdu. Elə bil ki, bağçadakı ağacların yarpaqlarını yuyub təmizləyən çiskinli yağışın asta şırıltısı onu sakitləşdirirdi. Qoca belə hallarda saatlarla oturub az qala pəncərədən içəri dolan yarpaqların ucunda gilələnmiş damlalara, onun yuyub təmizlədiyi zolaqlara, qrov kimi hər yerə qonmuş ağımsov su zərrələrinə baxdıqca, bədənində bir sərinlik, əsəblərində insanı mürgülədən bir sakitlik duyurdu. O yorulmuşdu. 50 ildən çox ali məktəblərdə mühazirə oxuyan, elmi konferanslar, müzakirələr keçirən, cild-cild əsərlərin müəllifi bu qoca alim, axır illər güşənişin olmuşdu. Bədəninin giziltiləri artmış, ayaqları hərəkətdən qalmışdı. O hiss eləmişdi ki, daha əvvəlki maraqla dərsliyə bilmir, tez-tez dayanıb nəfəsini dərir, adəti xilafına mühazirə zamanı stul çəkib oturmalı olur. Onun dərsi getdikcə maraqsızlaşırdı. Hər şeyin məqamını bilmək, ölçü hissini itirməmək ən böyük qabiliyyətdir. Vaxtında səhnədən getməyi bacarmaq, xatirələrdə çağlayan şəlalə kimi yaşamaq hünər istəyir. Bu sözləri professor dəfələrlə təkrar eləmiş, sürünənlərlə barışmadığını hamıya bildirmişdi. Bəs indi? Bəs özü? O ərizə verdi. Təqaüdə çıxdı. İlk aylar onun yanına məsləhətə gələnlər, göstəriş alanlar çox idi. Ancaq tədricən astanadakı ayaq səsləri, telefon zəngləri azaldı, gedib gələnlər seyrəldi, bir ildən sonra isə tamam kəsildi. Balacalıqdan övladı kimi yanında saxladığı bacı nəvəsi də onu tərk elədi. Qoca tək qaldı. İlk anlar o buna sevindi. Tam sakitlik içində oturub kitabları qabağına tökdü, gecə-gündüz yazıb bozdu, elə bildi ki, bu məşğələ onu usandırmayacaq, kitablar onu yormayacaq. Bir-iki ayda keçdi. Qoca dəhşətlə hiss elədi ki, bunlar hamısı təsəllidir. Yalqızlıq onu sıxır. Evə, qəlbinə getdikcə ağır bir kədər qonur. Fikrini dağıtmaq üçün tez-tez həyətdəki bağçaya indi. Əsasına söykənə-söykənə dəniz kənarına yollandı, bir küncdə oturub saatlarla ləpələrə tamaşa elədi. Bu da çox sürmədi. Ayaqlarının sızıltısı artdı, yerməyi çətinləşdi, nəhayət evdən bayra çıxmağa ehtiyat elədi. Evdəki əşyalar, tavana qədər ucalan kitab rəfləri, küncdəki iri yazı stolu, döşəməni başdan başa bürüyən naxışlı qəbə, az qala otağın yarısını tutan divan, tavandan asılmış qədim çılçıraq qaranlığa qarışıb əriyirdi. Arabir maşınların işığı pəncərədə parıldayır, gah divarın bir hissəsində, gah tavanda, gah da kitab rəflərində sürünüb ötürdü. Bu işıq zolaqları bəzən qocanın sifətində sarımtıl iz buraxırdı. Onun oturuşundan, alnındakı qırışların sıxlaşmasından, gözlərinin uzaq məsafə və zaman arxasında nə isə axtarırmış kimi sakit və dalğın dayanmasından hiss olunurdu ki, yorulmuşdur.
80 ildən artıq ömür sürən bir bu ixtiyar alim qəlbən, ruhən sakitlik və dinçlik arayır. Qoca azacıq tərpəndi. Əlini uzadıb yanındakı yemək stolunun üstündən qatıq qabını götürdü. İndi yadına düşdü ki, nahar eləməyib. Əslinə baxsan, son zamanlar qatıqdan başqa bir şey yemirdi. Həkimlərin məsləhəti belə idi. Səhər qatıq, günorta qatıq, axşam yatmaqdan əvvəl yenə qatıq. Kreslonu geri çəkdi. Titrək əllərini stolun üstündə gəzdirdi. Nə isə xışıltı ilə yerə səpələndi. Qoca kreslodan qalxdı. Əlini dizinə söküyüb azacıq əyildi, qəbənin üstünə dağılmış kağızları yığışdırdı və birdən xatırladı ki, onun əlindəkilər puldu. Qat-qat, qalaq-qalaq pullar yerə səpələnmişdilər. Qolları yanına düşdü. Taqətsiz halda kresloya çöktü. Xışmaladığı pulları stolun üstünə attı. Onun dodaqlarında qürur qarışıq, acı və istehzalı bir təbəssüm oynadı. Sifətini təəssüfü xatırladan, lakin peşmançılıqdan çox dünyanın qəribə işlərinə meydan oxuyan bir ifadə bürüdü. Düz bir saat əvvəl qaranlıq qarışmazdan xeyli qabaq ona pul gətirmişdilər. Külli miqdarda, gözləmədiyi halda. Ona demişdilər ki, sizin hardasa, haçansa kitabınız çap olunub, böyük tirajla. Əsərin adını da dedilər, özünü də göstərdilər. Professor kitabı götürüb laqeydcəsinə baxdı. Pullara toxunmadı. O bu əsəri çoxdan yazmışdı, lap çoxdan. Az qala müəllifliyini belə unutmuşdu. Yağış yenə çisəliyirdi. Təkərlər şırıldayırdı. Qapı tərəfdəki iri kəfkirli böyük saat dangıldadı. Dalğa-dalğa otağa yayılan bu səs qocanı diksindirdi. O nə isə xatırlayıb cəld kreslodan durdu. Pəncərəyə yaxınlaşıb ön taxtaya dirsəkləndi. Boynunu irəli uzadıb bağçaya boylandı. Düz bir həftə idi ki, bir cüt gənc qaranlıq qarışan kimi qocanın pəncərəsi önündəki bağçaya gələr, divar tərəfə çəkilib ağacların kölgəsindəki balaca skamyada oturar, baş-başa verib gecədən xeyli keçənə qədər astıdan pıçıldaşardılar. Qocanın gecə vaxtı alaqaranlıq kölgələrə çəkilib qucaqlaşan gənclərdən xoşu gəlməzdi. Onların gah xısıltısı, xısıltılı gülüşlərini, gah da həyasız səslərini eşidəndə pəncərəni örtüb otağın dərinliklərinə çəkilərdi. Ancaq bu uşaqlardan xoşu gəlirdi. Onlar sakitcə gələr, sakitcə oturar, gecədən xeyri keçəndən sonra sakitcə də durub gedərdilər. Onların ayaqlarının altındakı yarpaqların xışıltısı eşidilməz olduğundan qoca rahatça yerinə uzanardı. Ancaq bugün narahat idi. Yağışdan, çiçəkdən qorxurdu. Aradan 60 il keçməsinə baxmayaraq yağış, çiskin onu yaman qorxudurdu. O, Kazan Universitetində oxuyurdu. Fəlsəfə ilə maraqlanırdı. Hərdən bir şeir də yazırdı. Eşitmişdi ki, qədim Yunan yazıçılarından biri öz əsərlərini yazanda ucqar bir mağaraya çəkilirmiş. Roma natiqləri çıxış eləməzdən əvvəl dəniz kənarına gələr, bütün gecə səhərə qədər üzünü sulara tutub öz-özünü danışar, sonsuz dənizi insan dəryası, hisli ləpələri isə natiqin sehri ilə çalxalanan izdiham sanarmış. Onlara oxşamağa çalışırdı. Dərsdən sonra ya da imtahan qabağı yoldaşlarından ayrılır, təkliyə xəlvət çəkilirdi. Volqanın sahilinə qaçıb gözdən uzaq bir yer tapırdı. Oxuyurdu, danışırdı, uca bir yerə çıxıb sinəsini qabardır, üzünü axar sulara tutub şeir oxuyur, qədim natiqlərin nitqlərindən latınca parçalar söylüyürdü. O, hamını sehirləmək, boğuq-boğuq fit verən gəmilərin səsini batırmaq, çarxlarını dayandırmaq, göyərtədəki adamların diqqətini cəlb eləmək, onlara öz nitqini söyləmək istəyirdi. O, istəyirdi ki, hamı, sahildəki izdihamda, çay kənarına görüşə gələnlər də
uzaq səfərə hazırlaşanlar da, sahilə yan alan gəmiləri görəndə qarşılayanlar da onu dinləsinlər, ona qulaq assınlar. Bəzən göyərtədən sahilə əl eləyirdilər, şlyapalar havada yerlənirdi. Ona elə gəlirdi ki, səsi gəmidəkilərə çatıb, dinləyicilər onu alqışlayırlar, daha da coşurdu, əl qol atırdı. Ancaq bir dəfə... Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Qız boynunu büküb altdan yuxarı ona baxırdı. Sarı saçını ortadan ayırıb iri bir hörük örtmüşdü. Əynində uzun boynunu və qollarını örtən yaxası işləməli gimnaziya paltarı vardı. Müşəmbəli ağ önlüyünün qatı sınmamışdı. Uzunboğaz diktaban çəkmələrinin qaytanı çarpazlarda səliqə ilə çarpazlanmışdı. Qız kitablarını sinəsinə sıxmışdı. Oğlan özünü itirdi. Əli havada qaldı, gözü qızda. Bilmədi, sözünü bitirsin, yoxsa yarıda kəssin. Qız gülümsündü. Əlindəki çiçəyi qayanın üstündə heykəl kimi dayanan oğlana atdı. Qaça-qaça uzaqlaşdı. Haradasa qayanın o tərəfində qızlar gülüşdü. Bir həftə görünmədi. Utandığından o tərəflərə hərlənmədi. Ancaq yarı canı Volqanın sahilində qaldı. Gecələr gözünə yuxu getmədi. Yataqxana yoldaşları sakitləşəndən sonra yerində söyrüktü, gözünü tavana zillədi, pəncərədən boylandı. Hara baxdısa, sarışın qız gözünün önündə dayandı. Boynunu əyib altdan yuxarı ona baxdı, gülümsündü. Əlindəki çiçəyi yuxarı qayanın üstünə atdı. Görəsən, doğrudan mı qızın onun şeir oxumasından xoşu gəlmişdi? Yoxsa öz gözəl nitqi ilə dünyanı əsir eləmək istəyən gənci elə ilk addımdan adi bir qız ələ salırdı? Bəlkə bu bir həqiqət idi. Bəlkə qız doğrudan da onun nitqinə aşıq olmuşdu. Bəlkə bunların hamısı boş xəyal, qəlbində yeni hisslər yaranan bir gəncin təxəyyülündə baş qaldıran arzular, istəklər uydurmasıydı. Bəlkə... O dözmədi. Cəsarətini topladı. Hürkə-hürkə ehtiyatla ətrafına boylana-boylana sahilə getdi. Dikdirə çıxanda gözlərinə inanmadı. Qız dizlərini qucaqlayıb oturmuşdu. Baxışlarını axar sular azilləmişdi. Heç nə soruşmadılar. Qız onun qızarmış qulaqlarına baxdı, o da qızın bədənini kip tutan donunu titriyən sinəsinə. Gülümsədilər. Köhnə tanışlar kimi əl verdilər. Adlarını dedilər. Ləlbə. Daniyal. Əl-ələ tutuşub üzü aşağı sahilə qədər qaçdılar. Oğlan elə gəldi ki, bu saat hər yeri ayaqlayıb keçə bilər. Qızı qolları üstünə alıb geniş Volqanın ləpələri ilə addımlayar. İstəsə lap səmada qalaqlanmış ağ bulud laylarının qoynuna alıb sonsuzluqlara qədər baş alıb gedər. O istəyirdi ki, çay yuxarı üzən gəmilər dayansın. Lap sahilə yan alıb onların önündə dursun, onları göyərtəyə, sonra da bərli bəzəyli kayutəyə dəvət eləsinlər. Birlikdə aylarla Volqa boyu yol getsinlər, gecələr göyərtənin arxa tərəfində məhəccərə söykənib qoşa dayansınlar, pərlərin köpükləndirdiyi sulara, ləpələrin qoynunda yırğalanan aya, suların sinəsində uzanan işıq solaqlarının gümüşü pullarına tamaşa eləsinlər. Sahildə mürgüləyən meşələrə, kəndlərə, yaşıl çəmənlərə baxmaqdan doymasınlar. Deyəsən, qız da eyni halı keçirirdi. Balaca, zərif əllərini oğlanın əlindən çəkmirdi. Qoca pəncərədən biraz geri çəkildi. Görünməsindən ehtiyat elədi. Qız gəlmişdi. Ağacın kölgəsində dayanaraq narahatlıqla ətrafa boylanırdı. Tez-tez qolundakı saatına baxırdı. Həyəcanlanmışdı. Narın damlalar yenə də yeknəsəyli ilə şırıldayırdı. Oğlan gecikirdi. Qız gah ağacların kölgəsində daldalanır, gah da aşkara çıxıb yollara boylanırdı. Bəlkə getmək istəyirdi.
Qoca az qala pəncərədən əyilib qızın qolundan yapışmaq, onu oğlan gələnə qədər saxlamaq, getmə, gözdə, bəlkə səbəbi var. Sevən adam görüşə səbəbsiz gecikməz. Bunu bilirsənmi, ay, bunu bilirsizmi, ay qızlar, deyə pıçıldamaq istədi. Axı o da 60 il bundan qabaq belə bir çiskinli havada görüşə gecikmişdi. Onun pulu yox idi. Sevdiyi qızı bir yana aparmaq, ona bir hədiyə almaq, nəyəsə qonaq eləmək bir yana dursun, görüş yerinə getmək üçün konkaya minməyə belə pulu yox idi. 5-10 qəpiyin əlində əsir qalmışdı. Çox vurnuxmuş, ümidi gələn yoldaşlarından borc istəmiş, verən olmamışdı. Bəlkə onların da pulu yox idi, tələbənin cibi boş, anları az mı olur? O, piyada getmək, qaça-qaça özünü qıza yetirmək, küçələri kəsəsinə addımlayıb, konkalardan, faytonlardan sürətlə gedib, Ləbibənin yanında olmağa arzulasa da, başa düşmüşdü ki, gecikib. Yağış çiçəliyirdi. Daş döşəməli küçələr islanmışdı. Novçalardan axan sular şırıldayırdı. Daniyal darıxdı. Ağzı üstə çarpayıya yıxılıb, yastığı didişdirdi. Birdən otaqda ayaq səsləri eşidildi. Addımlar yaxınlaşdı və onun çiyninə toxundular. Çevrilib başı üstündə dayanan tələbə yoldaşına baxdı. Bu, onların sinifində oxuyan ən sakit, ən kasıb və ən qaradinməz tələbə idi. O, eynəyinin altından sakitcə baxırdı. Bu baxışlar o qədər qayğıkeş, ürək açıqlığı və can yalanlığı ilə dolu idi ki, Daniyal susa bilmədi. Ondan kömək almaq üçün yox, yüngülləşmək, ürəyini boşaltmaq üçün dərdini açdı. Eynəkli oğlan gülümsündü. Əlini cibinə salıb 3 manat çıxartdı. Sakitcə yoldaşını uzatdı. Daniyal əvvəlcə tərpənmədi, mat-mat yoldaşına baxdı və birdən pulu qapıb bayra cumdu. Pillələri 3-3, 5-5, 5-5 atılıb küçəyə çıxdı. Dayanacaqdan uzaqlaşan konkanın arxasından yetirib ayaqlığa atıldı. Arxada dayanmadı, məsafəni qısaldacaqmış kimi adamları yara-yara qabağa keçdi, konkanın dayanacağa çatmasını gözləyə bilmədi, dözümsüzlük eləyib yerə atıldı, qaça-qaça özünü görüş yerinə yetirdi. Ləbibə getməmişdi, yağışın altında gözləmişdi. Daniyal sevindi, əlini uzadıb görüşmək istədi, qızın soyuq baxışı onu tərpənməyə qoymadı. Dayandılar, dinmədilər. Birdən Ləbibə davanı üstündə fırlanıb geri döndü. Daniyalın çağırışını eşitmədi, onun dediklərinə qulaq asmadı. Çiskinli havada, köhnə şəhərin dar küçələrində, döngələrdən birində görünməz oldu. Əbədi yoxa çıxdı. Qız bir də saata baxdı. Qoca onun getməsini görməmək, gecikmiş oğlanın həyəcanlarının şahidi olmamaq üçün pəncərədən geri çəkildi. Qatıq qabını götürüb qaşıqladı. Ancaq səbri çatmadı. Əyilib oğruncasına pəncərədən boylandı. Birdən onun sifəti işıqlandı. Oğlan gəlmişdi. Həmişəki kimi divar tərəfdə, pəncərənin altındakı balaca skamyada, ağacların alaqaranlıq kölgəsində durmuşdular. Çisəliyirdi. Damlalar irilənib yarpaqlardan süzülürdü. Onlar yağışdan qorunmaq üçün sıx yarpaqların altına çəkilmək istədilər. Quru yer tapmadılar. Ayaqlarının altındakı yarpaqlar xışıldadı. İri damlalar xəzəldə tapıldadı. Ancaq onlar getmədilər. Küncə qısılıb plaşı başlarına saldılar. Damlalar plaşı döyəcdədi. Qoca bədəninin gizildisini unudaraq pəncərəni azacıq araladı. Çiskinli havada islaq yarpaqların arasından uzaq ulduzlar kimi tutqun görünən işıqlara baxdı. Sakitcə nəfəs alıb kresloda oturdu. Şalı dizlərinə çəkdi. Maşınların təkərləri yaş yollarda şırıldayırdı. Çiskinli yağışın narın səpələntisi ağacların yarpaqlarında yeknəsəkli ilə səslənirdi. Pəncərənin nəfəsliyindən içəri nəmli hava dolurdu. Bayırda xəzan yarpaqları, içərdə isə stolun üstünə və döşəməyə səpələnmiş pullar xışıldayırdı. 1970 Hekayənin sonu.
canlı kitap lahiyesini Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği takdim ediyor. Medeniyet Nazirliği, Azerbaycan Yazıçılar Birliği ile birge koronavirüs pandemiyasıyla mübarizə mövzusunda hikaye müsabiqəsi elan edir. Müsabiqənin təşkilində əsas məqsəd koronavirus pandemiyasının yaratdığı bəşəri problemlərin ölkəmizdə bu epidemiyaya qarşı aparılan mübarizənin ədəbiyyat mövzusuna çevirməklə gələcək nəsillərə bədii formada çatdırılması, özündə sosial məsuliyyəti, epidemiyanın təhlükəsi və infeksiyadan qorunmaq barədə informasiyanı ehtiva edən əsərləri ərsəyə gətirməklə əhalinin maarifləndirilməsi və yaradıcı potensialı olan hər bir kəsi müsabiqəyə cəlb etməklə mövzu baxımından yeni hekayələrin yazılmasına stimul verməkdir. Müsabiqənin şərtləri. Hekayələrin mövzusu tibb işçilərinin koronavirus infeksiyası ilə apardığı mübarizəni, pandemiya ilə əlaqədar həyatları risk altında olan digər peşə sahiblərinin fəaliyyətini, karantin və izolyasiya tədbirləri ilə bağlı əhalinin göstərməli olduğu sosial məsuliyyəti, dövlətimizin mövcud situasiya ilə əlaqədar həyata keçirdiyi tədbirləri, epidemiyanın yaratdığı bəşəri problemləri və digər aktual məsələləri əhatə etməlidir. Hekayeler daha evvel hiçbir yerde çap olunmamalı ve yayımlanmamalıdır. Müsabiqəyə 25 min işarədən artıq olmayan hekayeler qəbul olunur. Hekayenin mətni üçün tələblər. Şriftin garnituru Arial 12, sətirlər arası interval 1, faylın formatı A4. Hər bir müəllif müsabiqəyə yalnız bir əsər təqdim edə bilər. Müəllif özü haqqında məlumatı və əlaqə vasitəsini fayla əlavə eləməlidir. Ən yaxşı hekayələr Radio Anten 101 FM-də yayımlanan canlı kitab verilişində səsləndiriləcəkdir. Mükafatlar: 1-ci yer, 1-ci dərəcəli diplom və 2000 manat. 2-ci yer, 2-ci dərəcəli diplom və 1500 manat. 3-cü yer, 3-cü dərəcəli diplom və 1000 manat. 2 həvəsləndirici mükafat, xüsusi diplom və 500 manat. Müsabiqənin müddəti. Müsabiqəyə hekayələrin qəbulu 29 may 2020-ci il tarixində sona çatacaqdır. 12 iyun 2020-ci il tarixinə dək qaliblərin mükafatlandırılması təşkil olunacaqdır. İştirakçılar tərəfindən hekayələr elektron poçt ünvanına göndərilməlidir. E-mail: nrteis@mgt.gov.az. Əlavə məlumat üçün əlaqə nömrəsi 051 359 19 19 050 563 05 65.